Jay Stand oyununa hoş gelmişsiniz. Stüdyodaki 9 iştirakçıdan her ansı biri bugün 45 milyon manat udabilir. Onlar birbirlerini tanımır var ancak eğer bu meblağı udmak isteyirlerse gereği birleşip bir komanda olsunlar. Onlardan 8'i buradan el boş gelecek. Belki round'dan round'a keşleyici. Her defa komanda kimin zayıf bende olduğuna ses verirse hemen oyuncu stüdyanı terk edecek. Komandayla tanış olaq. Rasimə, 42 yaş, Bakı şəhəri, müəllimə. Nadir, 47 yaş, Bakı şəhəri, hüquqşünas. Aydın, 32 yaş, Bakı şəhəri, mühafizəçi. Elnur, 21 yaş, Bakı şəhəri, tələbə. Azər, 28 yaş, Bakı şəhəri, mühəndis. Günay, 19 yaş, Bakı şəhəri, tələbə. Azər, 25 yaş, Bakı şəhəri, hüquqşünas. Seymur, 22 yaş, Bakı şəhəri, tarixçi. Cəmil, 38 yaş, Sabirabad rayonu, müəllim. İndi isə qaydalar haqqında. Hər round unuduş məbləği 5 milyon manatdır. Bu pulu udmaq üçün ən qısa yol 900 gün cavabdan ibarət zəncir yaratmaqdır. Amma sizlərdən biri suala düzgün cavab verməyəndə zəncir qırılacaq, topladığınız pullar itəcək və hər səhv cavabdan sonra siz zənciri yenidən başlayacaqsınız. Topladığınız pulları təhlükədən qorumağın isə yalnız bir yolu var. Siz sual səhvlərinə qədər bank söyləməlisiniz. Unutmayın ki, raundun sonunda yalnız banka qoyduğunuz pullar sizə qalacaq. Birinci raund 3 dəqiqə davam edir və biz oyuna adalet başlasına görə əvvəl gələn oyuncudan başlayırıq. Aydın, bu sizsiniz. Zəif bənd oyununa başlayırıq. İlk sualın dəyəri 100 min manatdır. Vaxt getdi. Aydın, Azərbaycanda ən uzun çay hansıdır? Kür. Düzdür. Elnos, düşət alma sortudur, yoxsa armud? Armud. Düzdür. Azər, hindilərin milli qadın geyimi necə adlanır? Sari. Düzdür. Günay, günəş, ulduzdur, yoxsa planet? Planet. Düz deyil ulduz. Azad. Bank. Dənin oyununda neçə daş olur? 28. Düzdür. Seymur, çəkicbaş nədir, balıq yoxsa ilan? Balıq. Düzdür. Cəmil. Bank. Həcər hansı xalq qəhrəmanının arvadı və silahdaşı olur? Qaçaq nədir? Düzdür. Rasimə. Bank. Deyil tavasın əlifbasının ərfidir, yoxsa Yunan? Basın. Düz deyil Yunan. Nadir. Hansı faydalı qazıntını qara qızıl adlandırırlar? Nef. Düzdür. Aydın. Lekal xət keçdi, yoxsa qayçı? Xətkəş. Düzdür. Elnur, La Scala Opera Teatrı hansı ölkədədir? İtaliyadır. Düzdür. Azər, tenor kişi səsidir, yoxsa qadın? Kişi. Düzdür. Günay, Polşada kişilərə necə müraciət edirlər? Pas. Pan. Azad. Bank. Hansı bitkinin papağlısı da olur, papağlısı da? Göbbəli. Düzdür. Seymur, general şalvarının yanlarına tikilən başqa rəngli parça dolağına nə deyirlər? Pas. Lampas. Cəmil, Hipertoniya təzyiqin qalxması da yoxsa emməsi? Qalxması. Düzdür. Rasiməm, Amerikanı hansı dəniz səyyahı kəşf edir? Kristofa Salım. Düzdür. Nadir, kimə Frans deyirlər, gözəl geyinənə yoxsa şirniyyatı sevənə? Pas. Gözəl geyinənə. Aydın, xalq qəhrəmanı Badəki məğlub edən sərkərdənin adı nədir? Pas. Afşın, Elnur, Onyx qiymətli daşdır yoxsa tropik meyvə? Tropik meyvə. Düzdür, qiymətli daş. Azər, Bill Clinton'ın məhkəməyə çəkmiş kasibənin adı nədir? Monica Livingston. Düzdür. Günay, musiqi ayətlərini kökləmək üçün istifadə edilən etalon səs mənbəyi necə adlanır? Kamerton yoxsa Kamerdiner? Kamerton. Düzdür. Azad. Bank. Azərbaycan dövlət kitabxanası kimin adını daşıyır? Axundov. Düzdür. Seymur, Tayland'ın paytaxtı Hankokdur yoxsa Bangkok? Bangkok. Düzdür. Cəmil, tenisdə topu nə ilə vururlar? Raketlərlə. Düzdür. Rasiməm. Bank. Ədəm cənnət deməkdir, yoxsa cəhənnəm? Cəhənnəm. Düzeyir cənnət. Nadir, səhnə əsərinin quruluşuna və tərtibinə rəhbərlik edən şəxs necə adlanır? Rejissor. Düzdür. Aydın, bu ölkələrdən hansının əhalisi dünya əhalisinin 5-də 1-i qədərdir? Çinin yoxsa Hindistanın? Çinin. Düzdür. Elnur. Bank. 1 fut neçə kiloqramdır? Bank. 16 kiloqram. Azər, Alisey Tavsoyun Qızıl Açar nağılının qəhrəmanı Buratino alır yoxsa Pinokio? Buratino. Düzdür. Günay, Amerika Birləşmiş Ştatlarının dövlət dili hansı dildir? İngilis dili. Düzdür. Azad. Bank. Bu
Bolqar çayı bu ölkələrdən hansı ərazisindən axır? Bolqarıstanın yoxsa Azərbaycanın? Bolqarıstanın. Düzdür, Azərbaycanın. Seymur, Everest hansı dağın zirvəsidir? Himalayın. Vaxt bitti. Bu düzgün cavabdır. Beləliklə siz banka mümkün olan 5 milyon əvəzinə cəmi 1 milyon 200 min manat pul qoya bildiniz. Oyunun məsuliyyətini dərk etməyən kimdir? Kimin oyundan çıxması şansınızı artırar? Bəndi müəyyən etməyin vaxtı gəlib çatdı. İlk raundda bütün suallara təhsil cavab vermiş Azər güclü bəndi. Cəmi bir düz cavabın müəllif olmasına isə zəifdir. Amma komanda səs verərkən statistik göstəricilərə istinad edəcəkmi? Səslər bitti. Zəif bəndi müəyyən etməyin vaxtı gəlib çatdı. Azad. Azad. Günay. Günay. Rasimə. Elnur. Nadir. Rasimə. Azad. Cəmil, seçiminizi izah edin. Mən Azadın bilik səviyyəsinə şübhə eləmirəm. Sadəcə olaraq o iki dəfə... Bəs nəyə görə onu oyundan qovursunuz, əgər onun biliyinə şübhə etmirsinizsə? Çünki iki dəfə pastdan sonra bank dedi. Rasimə, hər hansı bir mənsəbə çatmaq istəyirsiniz? Müəyyən qədər həm. Yəni, müəllimə işləyirəm sizə uzaqbaşı məktəb direktoru ola bilər. Sizcə, məktəb direktoru necə olmalıdır? Məktəb direktoru həssas. Ən əvvəl həssas, savaşı. Daha sonra? Ağıllı. Müdrik. Yəni, nə qədər müsbət istəyətlər varsa, gələ məktəb direktoru olur. Bütün bu sadaladığınız keyfiyyətlər sizdə var. Məktəb direktoru olana qədər çalışacağım ki, olmayanlar da olsun. Məsələ hansı var? Olmayanlar. Olmayanlar. Bir qədər dostmaq lazımdır. Bir qədər də adilləşmək, müdrik seçmək lazımdır. Siz deyirsiniz. Çox oxumalısınız ən azı ona görə ki, cənnətlə cəhənnəmi bir-birindən ayıra biləsiniz. Aydın. Azad. Komanda sizi yersiz bank dediyinizə görə oyundan azad etdi. Ən zəif bənd sizsiniz. Xudafiz. Xudafiz. Bu oyunda savad yox, riyakarlıq qalib gəlir. Və onu da demək istəyirəm ki, sonda komandadan ən riyakarı qalib gəlir. Mən bu komandaya səbir arzu eləyirəm ki, bu oyunun axırına kimi bir-birinin bizliyinə dözə bilsin. İkinci round. Siz banka 1 milyon 200 min manat pul qoya bildiniz, amma bu məbləği 5 milyon edə bilərdiniz. 8 iştirakçı qaldı və bu rounda vaxtınız 10 saniyə azalır. Biz 12-ci raundun ən güclü bəndindən başlayırıq. Azər, bu sizsiniz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Azər, vaxtı ilə GDV-də müsərrifmə zavodu olan şirkətin adı Ericsson-dür, yoxsa Siemens? Siemens. Düzdür. Günay, bank. Azadlıq heykəli Amerikanın hansı ştatındadır? Pas. New York ştatında. Seymur, sərvər nəsələ deyirlər, yoxsa rəhbərə? Məşələ. Siz deyil rəhbərəm. Cəmil, sonuncu gəncə xanı kim olub? Xanı Halifan. Siz deyil cavabxan. Rasiməm, Almanyanın paytaxtı Berlindir yoxsa Bonn? Bonn. Siz deyil Berlin. Nadir, elektrik gözərmə lampasına hansı alim icad edir? Pas. Thomas Edison, aydın. Bu əsərlərdən hansını Zülverin yazıb? 15 yaşlı kapitanı yoxsa 2 kapitanı? 15 yaşlı kapitanı. Düzdür. Elnur. Bank. Arşın Mağolun operatasında Gülçehrənin atasının adı nədir? Pas. Soltan Bey. Azər. Balqı dəndi qola bağlayırlar yoxsa ayağa? Qola. Düzdür. Günay. Bank. Ən nəhəng ilanı hansıdır? Beton. Siz elə haqonda. Seymur. Muslim parça növüdür yoxsa bitki? Parça. Düzdür. Cəmil, atalar sözünə görə, açdığı yuxusunda nə görər? Darı. Düzdür. Rasiməm, abqoranı hansı meyvədən hazırlayırlar? Nə? Düzdür. Nadir, bu ev quşlarının hansının yumurtası daha iridir? Qazın yoxsa soyuğun? Qazın. Düzdür. Aydın. Bank.
Vaxtilə məşhur olan Beatles qrupun iki nəfərdən ibarət idi. 4. Düzdür. Elnur. Mimika və hərəkətlərlə ifa olan teatr tamaşası necə adlanır? Pantomima. Düzdür. Azər. Səma cisimlərdə hansı cihazla müşahidə edirlər? Teleskop. Düzdür. Günay. Bank. Azərbaycanda yetişdirilən bayan şirə üzüm sorusunun gülələri ağ olur yoxsa qara? Qara. Düz deyil, ağ. Seymur. Məhsafda neçə xanı olur? 24. Düzdür. Cəmil. Zingo nədir? Vəhşi at yoxsa vəhşi it? Vəhşi it. Düzdür. Rasimə. Gücələrin mahnısının bəstəkarı kimdir? Dəmbər Seymur. Düzdür. Nadir. Bam. Keçinin balasına nə deyirlər? Oğlaq yoxsa balaq? Oğlaq. Düzdür. Aydın. Avropa Birliyinin pul vahidi nədir? Avro. Düzdür. Elnur. Darülfünun nədir? Xəstəxana yoxsa universitet? Universitet. Düzdür. Azər. Bank. Cülat əsasən hansı güldən hazırlanır? Qızıl güldən. Düzdür. Günay. Bank. Dirizabl hava nədriyatıdır yoxsa su? Su. Düz deyil hava. Seymur. Pravoslavlıqda Ali Dini Rüsvə necə adlanır? Pas. Patriark. Cəmil. Yataman nədir? Əyri qılınc yoxsa uzun damçı? Əyri qılın. Düzdür. Rasimə. Şahmatın vətəni hansı ölkədir? Hindistan. Düzdür. Nadir. Lasiyanın paytaxtı hansı? Vaxt istəyilənən sualı sonuna qədər səsləndirə bilmədim. Beləliklə siz banka mümkün olan 5 milyon əvəzinə cəmi 1 milyon 800 min manat qul qoya bildiniz. Həyəcanı boğa bilməyən kimdir? Kim oyunun tempi ilə ayaqlaşa bilmir? Zəif bəndi, müəyyən etməyin vaxtı gəlib çatdı. Statistika bu dəfə Günayın zəif bəndi olduğundan xəbər verir. Güclü bənd isə bütün suallara düz cavab vermiş Azərdir. Amma komanda bu raundun kiminsin sonuncu olmasına qərar verəcək. Səsəmə bitti. Zəif bəndi. Müəyyən etməyin vaxtı gəlib çatdı. Seymur. Günay. Seymur. Günay. Günay. Nadir. Günay. Nadir. Nadir. Seçiminizi izah edin. Günay round arasında bir neçə dəfə suallara cavab verə bilmədi. Hesab edirəm ki, roundu zəifləndi Günay. Elnur. Niyə bəs Günay? Günay 2 round zəif çıxmışdı. Bir neçə dəfə bəndə qırıb pul qoymurdu banka. Mən də bəzi suallara, asan suallara cavab verirəm. Amma Günay banka pul qoyur. Özü də hamıdan ki. Burada mənim yadıma belə bir misal düşdü. Öz gözündə sir görməyən, başqa gözdə çöp axtarır. Günay, komanda imkan vermədi ki, siz bundan sonra da oyunu çoğlayasınız. Ən zəif bənd sizsiniz. Buna deyin. Birinci və ikinci raundda gördüm ki, kişilər oyundan qadınları çıxartmağa daha çox can atırlar. Onların acığına istərdim ki, Rasimə uçsun oyunda, göstərsin ki, yəni qadınlar heç də kişilərdən geri qalmırlar və qadınlar zəif məxluq olsalar belə zəif bənd olmaya bilərlər. Üçüncü raund. Siz banka 3 milyon manat pul qoya bildiniz, amma bu məbləği 10 milyon edə bilərdiniz. 7 iştirakçı qaldı. Bu raunda vaxtınız 10 saniyə azalır. Siz ona keçən raundun ən güclü bəndindən başlayırıq. Azər, bu sizsiniz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Azər, beynəlxalq məhkəmə hansı şəhərdədir? Viyanada. Siz elə hava şəhərində. Seymur, dequstator nəyi təyin edir? Məhsulun keyfiyyətini yoxsa kəmiyyətini? Keyfiyyətini. Düzdür. Cəmil, Səbi Dədə Qorqud dastanında bölmələr necə adlanır? Oy. Düzdür. Rasimə, ilk əsrazlar harada meydana gəlib? Çində yoxsa Misirdə? Misirdə. Düzdür, Çində. Nadir, Kəngül, Süngül və Məngül məzlum nağılını kim yazıb? Pas. Mükərim İksik. Aydın, səhsə heyətinin sayına görə alay böyüdü yoxsa diviziya? Diviziya. Düzdür. Elnur. Bas. Nizami Gəncəvinin əsl adı nədir? Pas. İyyaz, Azər, Zıq Zıq,
Zəhra böcəyidir, yoxsa meşə quşu? Meşə quşu. Düzdür. Seymur, Xarəzm dövlətin hökmdarları hansı titul daşıyırdılar? Xarəzm şah. Düzdür. Cəmil. Bank. Səhv suda daha sürətlə yayılır, yoxsa quruda? Suda. Düzdür. Rasiməm, 1813-cü ildə Rusiya ilə İran arasında hansı sülh müqaviləsi bağlanmışdır? Qaradan. Sizər Gülistan sülh müqaviləsi, Nadir. Söndələn şey hansı çayın qorudu? Pas. Arazın, Aydın. Boeing tipli sərnişin səyyarələrini hansı ölkədə istehsal edirlər? Amerika Birləşmiş Ştatları. Düzdür. Elnur. Bank. Bülbül köşəri quşu, yoxsa oturaq? Oturaq. Sizər köşəri, Azər. Qobustan dövlət qoruğunda zərb aləti kimi qəbul edilən daşın adı nədir? Zavaldır. Düzdür. Seymur, fonetika nəyi öyrənir? Səsləri yoxsa hərfləri? Səsləri. Düzdür. Cəmil. Bank. Nisbilik nəzəriyyəsinin banisi kimdir? Newton. Düzdür, Albert Einstein. Rasiməm, insanın hansı orqanına qan dəfəsi deyirlər? Qaraciyər. Düzdür, dalağına, Nadir. Şeyh Murat Həsənin atasının adı nəydi? Şeyh Heydər. Düzdür, Aydın. Barısı kinlilər keçirir, yoxsa ərəblər? Kindilər. Düzdür. Elnur, meşənin içində ağaçlı sahə necə adlanır? Pas. Salam. Azər, zümrüd daşı hansı rəngdədir? Yaşıl. Düzdür. Seymur, Amu dəriyə və Sür dəriyə çayları arasında hansı səhra yerləşir? Qaraqorum. Düzdür, Düzülqum. Cəmil, etsa sözünün hərfi mənası nədir? Əla yoxsa əlavə? Əlavə. Düzdür. Rasiməm. Azərbaycan Tarixi Muzeyinin binası vaxtı ilə kimin şəxsi mülkü olub? Tağıyır. Düzdür. Nadir, brom elementi mayidir yoxsa qaz? Mayir. Düzdür. Aydın. Bank. Qədim Romada kütləvi tamaşalar göstərilən monumental... Vaxt getdi. Dəyəliklə siz banka mümkün olan 5 milyon əvəzinə cəmi 900 min manat pul qoya bildiniz. Əl qolunuzu bağlayan kimdir? Geri düşməyinizin günahı kimdədir? Zəifləndi, müəyyən etməyin, vaxtı gəlib çatdı. Bu dəfə bütün suallara düz cavab vermiş Aydın Güclü, bütün suallara səhv cavab vermiş Elnur isə zəif bəndi. Amma indi görək, komanda qərar verərkən statistik göstəricilərlə hesablaşacaqmı? Zəif bəndi müəyyən etməyin, vaxtı gəlib çatdı. Nadir. Elnur. Cəmil. Nadir. Seymur. Elnur. Rasimə. Səs verməyin nəticələrinə görə oyunda hekəkədir. Nadir. Bəli. Siz nəyə görə Elnuru komandaya yaraşdırmadınız? Hesab edirəm ki, mənə seçimimdə obyektivən bu oyunda ən zəif suallara cavab verən Elnur idi. Ona görə də Elnuru səs verdim. Elnur. Bəli. Siz seçiminizi izah edin. Mən hesab edirəm ki, mən özüm də zəif, çox zəif çıxış etdim. İntihası olaraq nadir bir zəif çıxış etdim. Ona görə də onu yazdım. Amma mənə elə gəlir ki, sizin onu gözünüz götürmədi. Biz rüksün atdık. Aydın, bu raundun ən güclü bəndi sizsiniz. Oyunun qaydalarına görə kimin oyunu tərk edəcəyini də siz müəyyən edirsiniz. Beləliklə, nadir yoxsa Elnur? Mənim səs verməyim nəticəsi tamam başqa cür idi. Mənim üçün çətindir. Yəqin ki, nadir. Nəyə görə nadir? Seçinizi izah edin. İzahı odur ki, nadir hələ bir ki, zəncirdən məndən qabaqdır. Yəni ki, onun oyunun nəticəsini mən daha qiymətləndirərəm ki, nəyin ki, Elmurum. Elmur məndən sonra. Bir də yalnız nə görə. Nadir, unutmayın, nə tökərsən aşına, o çıxar qaşığına. Ən zəif bən sizsiniz. Buradır. Hər zaman qısaq etmiyyətə bir sual qalışmışdım. Sözü bu rantda iki sualı qalışsız qoydum. Lakin məndən zəifləri var idi. Görünür, seçimdə gedən cibili bən, gələcəkdə özümə məni rəqib gördü və vaxtında zərəfləşdirmək istəyir. Dördüncü round.
banka 3 milyon 900 bin manat pul qoya bilmişsiniz. Ama bu məbləği 15 milyon etkilərdiniz. 6 işləşçi qaldı. Burası da baxsınız, 30 saniyə azalır. Bir böyle geçen roundun en güclü bendinden başlıyorum. Aydın, bu sizsiniz. Zeyfden doyuna devam ediriz. Bak, geçtim. Aydın, eskiniz metal pula deyirlər, yoxsa kağız pula? Kağız pula. Düzdür, Elnur. Şah İsmail Oysrasının musikisini kim bəstələyir? Güzel Hacı. Düzel Müslüm Ağamayev, Azər. Kimi iqtisad elmi nəfəsə adlandırırlar? Adam Smith'i yoksa John Keynes'i? Adam Smith. Düzdür. Seymour, Noel Eser'te ve Noel Eser'te harla nesil olunur? Sefer Tabiz'de. Düzeyin Smith'te, Cemil, Enginar Meyre'de yoksa Oz? Meyre. Düzeyin Oz, Rasimen, Dan'da hansı harmanın çoğalması ile dövüntülerini artırır? Rikoza. Düzeyin Adrenalin'in, Aydın. Bunların adı Şefik Han olur, Hacı Çelebi Han yoksa Senayir Han? Hacı Çelebi. Düzdüm. Elnur. Bank. Radyonu hansı Rus alim mixtura edir? Kapo. Düzdüm. Azer. Kirkit kalkaçılık aletidir yoksa dülgerlik? Dülgerlik. Düzdüm kalkaçılık. Seymur. Kosma zor nedir? Kosma zor gayrı hadise. Düzdüm gözlenmez hadise. Cemil. Bunların adı daha evvel yaranır. Seyyara yoksa motosikl? Motosikl. Düzdüm. Rasimem. Seyyarada servisimlere hizmet gösteren hanımın gözlesi ne cihazlanır? Kardeşim. Düzdüm. Aydın. 9-10 bitkili yoksa halk oyunu? Sen ne o tekrar ediyorsun? 9-10 bitkili yoksa halk oyunu? Bitki. Düzdüm. Elnur. Bank. Azerbaycan ordusundan mayor üstesinin pagonunda neçe ulduz olur? 2. Düzeyil 1. Azer. Bu ülkelerin arasında inzibati erazi bölgüsü ustaktı. Hindistan'da yoksa Pakistan'da? Hindistan'da. Düzdüm. Seymur. Kızılavaş Körfezi hansı denizdedir? Ayol denizinde. Düzeyil Xəzər denizinde. Cemil. Bunlardan hansının meyve şirketinde olur? Şeker damış mı yoksa şeker çubundurunun? Şeker çubundurunun. Düzdür. Rasimem. Azerbaycan Devleti Respublikasının Dövlət Müstəqirliyi ilk defa hansı şehirde elan olunur? Gəncədə. Düzdür. Smith'de. Aydın. Bakıdaki Şirvanşahlar Sarayı kompleksini kim titirir? Birinci Aksitan yoksa birinci Xeyrullah? Birinci Xeyrullah. Düzdür. Elnur. Bağ. İngilizler Lord'un arvadı necə müraciət edirlər? Pal. Lezim, Azer, geldim Roma'da. Cangüvenler ne cihazlanırdı? Escort yoksa satelit? Escort. Düzdür satelit. Seymour, geldi yer Arabistan'a hansı gitede yerleşir? Asya. Düzdür. Cemil, bank. Bar neyin ölçü bahiridir? Çekinin yoksa tezgin? Bar basın. Vakt bitti. Cevap tezgin. Böylelikle siz banka mümkün olan 5 milyon evesine cemi 600 bin manat pul koyabildiniz. Kim komandanı uçuruma aparır? İmkanlarınızı azaldan kimdir? Zeyf bendi, müreyyen etmeyin. Vakti gelip çattı. Aydın bu roundda heç bir səhv eləmədiyi üçün güclü bənd. Seymur isə səfif səyəsəsən zeyf bənd. Maraqlıdır, komanda zeyf bendi seçərkən bu faktlara dikkat edəcək misin? Bittim. Zeyf bendi. Müeyyen etmeyin. Vaktidir. Seymur. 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 Başına. Seymur. Azer, biraz çekeniz hakkında danışardık. Ümumiyyətlə, İstədiyim xidmətdə ən çoğun yaşlı mənəm. Bütün Azərbaycanın yola ki, enerjisinin idarəçiliyində məşğulam. Amma Seymurun işlığını söndürən siz oldunuz. Sektör mən olmadım. Ümumiyyətlə, o özü... Səbətsizdən gelir. Özü işlığını söndürdü. Üç suala. Nəylə? Üç suala səhvənəmsə, səhv sual verdi. Mən də bir bazı həyəcanlıyım. Rasiməm. Tələbələriniz ən adi suallara cavab verməyəndə nədir siz? Dağlayırsınız, hiç qiymət qoyursunuz? Yox, hiç qiymət yox. Başa salmağa çalışıram ki, çox oxumaq lazımdır, çox öyrənmək lazımdır. Heyif ki, mənim verəcək səlahiyyətim yoxdur. Seymur, 5 sayılı ən zəifdən sizsiniz. Xudafiz.
özüm üzərində məsuliyyəti atmıram və bu rəhbərlə mənim üzrümadım. Sırf mənim günahım üzrümdən baş verib. Mənim verməyim üçünsə sinirlərim dözmədi. 5-ci round. Siz banka 4 milyon 500 min manat pul qoya bilmişsiniz. Amma bu məbləği 20 milyon edə bilərdiniz. 5 iştirakçı qaldı. Bu rounda vaxtınız daha 10 saniyə azalır. Və biz ona keçən roundun ən güclü bəndindən başlayırıq. Aydın, bu sizsiniz. Zəifdən oyununa davam edirik. Vaxt keçdi. Aydın, şəriətə görə İslam aləmində həftənin hansı günü müqəssəs hesab olunur? Cümə. Düzdür. Elnur, verma yunanca dəri deməkdir, yox üçünmüyük? Dəri. Düzdür. Azər. Vaxt. Sizin Abbaszadənin general romanı Azərbaycanın hansı qəhrəman oğluna həsr olunur? Vaxt. Həzə Aslanova. Cəmil. Zirafa yırtıcıdır yoxsa Osiyyən? Osiyyən. Düzdür. Rasimən. Vaxt. Türkiyənin ən böyük qolu hansıdır? Arab. Düzdür. Aydın. Likoristisi ilk səfə hansı ölkədə hazırlanır? Fransada. Düzdür. Hollandiyada. Elnur. İl ərzinin içə gecə gündüz bərabərliyi olur. Kim? Düzdür. Azər. Sintaksis sözün tərkibini öyrənir yoxsa cümlənin? Cümlənin. Düzdür. Cəmil. Bank. Sürəti şahmat oyunu necə adlanır? Bank. Blitz. Rasimə. Keçmişdə zərfxanadan nə kəsirdilər? Necə? Keçmişdə zərfxanadan nə kəsirdilər? Heyvan. Düzdür. Metal pul. Aydın. Müstəqil Azərbaycana ilk olimpiyada medalını gətirən idmançı kimdir? Lazım Hüseynov. Düzdür. Namir Abdullayev. Elnur. Azərbaycan Respublikası dövlət müstəqilliyini neçənci ildə bərpa etdi? 1991-ci ildə. Düzdür. Azər. Amerikalılar Alyaskanı hansı ölkədən satın alır? Alyaskanı. Düzdür. Rusiyadan. Cəmil. Gori müəllimlər seminariyası ilk dəfə hansı ölkədə açılmışdı? Kipriklər. Düzdür. Gürcistandan. Rasimən. Hicri təqviminin hansı ayını 11 ayın sultanı adlandırırlar? Ramazana. Düzdür. Aydın. Binokun neçə müsaidə borusu var? 2. Düzdür. Elnur. Bas. Abdullah Said'in soyadı nədir? Bas. Sağubzadəm. Azər. Mis qablar hazırlayan ustaya nə deyirlər? Misker. Düzdür. Cəmil. Amerika prezidentlərindən hansı əvvələr aktor olub? Ronald Reagan. Düzdür. Rasiməm. Dərbənd Hakiminin Nizami Gəncəviyə hədiyyə etdiyi tənzil adı nə idi? Apaq. Düzdür. Aydın. Dünyada ən böyük stadion hansıdır? Maracana. Düzdür. Elnur. Yunan mitologiyasında Herkulesi necə adlandırıblar? Gerardo. Düzdür. Azər. Bax. Rezin hazırlanmasında əsasən hansı xam maldan istifadə olunur? Kauçu. Düzdür. Bax çıxdı. Görəliklə siz banka. Mümkün olan 5 milyon əvəzinə gəlmi 1 milyon 200 min manat pul qoya bildiniz. Gün geçsə nəticələriniz daha yüksək olar. Cibinizi boş qoymaq istəyən kimdir? Zəifləndi, müəyyən etməyin, vaxtı gəlib çatdı. Daha çox düz cavab vermiş Elnur güclü bəndi. Bu raundun zəif bəndi olan Cəmilin düz cavablarının sayı səksinə daha az. Ancaq səs vermə hansı sonlu olabilir? Səs vermə bitti. Zəifləndi müəyyən etməyin, vaxtı gəlib çatdı. Azər. Cəmil. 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 Elnur. Azər. Əli. Cəmil niyə qurban verdi? Qurban verməlisəm, sadəcə kimsə çıxmalı idi oyundan. Cəmil nisbətən, o bir iki nəfərə daha zəif. Sizin də bu raundda oyununuz heç də əla deyildi. Tamam, etiraf edin. Səmimi etiraf sınağı yüngülləşdirir. Cəmil, bu dəfə komandanın qurbanı siz oldunuz. Ən zəif bən sizsiniz. Burak edin. Mən heç bir zəif bən deyil. Özümü də zəif hesab eləmir. Və bu baxımdan belə hesab edirəm ki, komandanın axırda etdiyi seçim düzgün, ədalətli seçim deyil. 6-cı round. Siz
banka 5 milyon 700 bin manat pul qoyacaq sizin. Amma bu məbləği 25 milyon edən bilərdiniz. 4 iştirakçı qaldı. Və burada vaxtınız daha 10 saniyə azalır. Biz ona keçən raundun ən güclü bəndindən başlayırıq. Elnur, bu sizsiniz. Zəif bənd oyununa davam edirik. Vaxt keçdi. Elnur, insanın dərisi günəşin hansı şüalarının təsiri ilə qaralır? Bax. Ultra bələşəyi, azər. Dünyada ilk net sinifin ikinci əsrdə qazılır. 19-cu əsr. Düzdür, rasimən, bank. Dik formalı klasik rəsm əsəri necə adlanır? Bax. Miniatür, aydın. Gəmini su üzərinə saxlamaq üçün işlədilən qarmağa nə deyirlər? Nəzbər. Düzdür, Elnur. George Washington neki dəfə prezident seçilir? Bir dəfə. 152 dəfə, azər. Əriyin vətəni aradır. Bax. Kim? Rasimən. Taksidə gediş haqqını hesablayan cihaza nə deyirlər? Bağaq. Düzdür. Aydın. Kişi organizmindəki ən xırda damarlara nə deyirlər? Kapillyar. Düzdür. Bağaq. Elnur. Elektrik cərəyanı şiddətinin ölçü vahidi nədir? Amper. Düzdür. Azər. Sigma 6 əlifban ərkidir. Zümam. Düzdür. Rasimən. Bağaq. Benzinle işleyen ilk avtomobili Freyden ailenin soyadı nedir? Bak. Düzel Ben, Aydın. Mars planetinin neşe tabii peki var? İki. Düzdüm. Elnur. Bak. Geldim Yunanistan'da Ali Zeynoları kimin tarafına geçirilirdi? Allahların. Düzel Zettin, Azer. Leptasyon eserindeki Şeyh Kamil'in naibi Avar Hanım'ın adı nedir? Pas. Hacı Murat. Rasime. Almanya parlamenti nece adlanır? Bundestag. Aydın. Yuxu arteriyalar insan orqanizminin hansı nahiyyəsində yerləşir? Beyin. Düzel boynunda. Elnur. Hindularla zəncirlərin izdivacından doğulanları necə adlandırırlar? Xeyolar. Düzel Sando. Azər. Sherlock Holmes Londonun altı kitəsində yaşayırdı. Beykesin. Düzdüm. Rasimən. Bax. 7 gözəl baletinin müəllifi kimdir? Qaraqarayın. Düzdüm. Aydın. General Rüsvəsi ilk defa hansı ölkə təklif olunur? General Rüsvəsi ilk defa hansı ölkə təklif olunur? Rusiyada. Sizin Fransada. Vaxt keçdi. Beləliklə siz banka mümkün olan 5 milyon əvəzinə gəli 800 min manat pul qoyabildiniz. Bir qulağında yatan kimdir? Birinci buradan el boşluğu. Ne istendi? Yeni şeyin vakti gelip çattı. Fasına. Başlangıçlar onları ilk defa girmiş hani her zaman. Sebep sizden gelir. Evet. Sağ ol. Yok sağ ol. Tamam aldık. Sen sosyal mısın da? Daha size sözüm yoktu. Rasmen. Üç gençle birleşip bir hanımı yola salır. Əslində qalanda bizim komandada mən özə qüsusluyum. Mən bundan qüsusluyum. 7-ci round. Siz banka 6 milyon 500 min manat pul qoya bilmişsiniz. Amma bu məbləği 30 milyon edən bir əriniz. 3 iştirakçı qaldı. Bu rounda vaxtınız 10 saniyə azalır. Biz ona geçən roundun ən güclü bəndindən başlayırıq.
İtalya'da. Siz eşliğinde, Elnur. Ben bunun vatanı aradım. Ben yaparım. Sizdim, Acer. Bir müellifin mezmunca birbirine bağlı üç eserin icablanır. Trilogi. Sizdim, Aydın. Amerika Kongresi Yurtlar Kesimden bir lansı halkı seyredildi. Vaşington. Sizdim, Bas. Elnur. Yar gece gündüz beraberliğinden sonra güneş yerin hansı yarım küresini daha çok ışıklandırır? Bas. Şimal yarım küresini, Acer. Orta esirlerde, Avrupa saraylarında zadegen mevsimler olan hizmetçi olanlara ne diyebilir? Pas. Pas. Aydın. Hansı ülkede erlik adına Frau diye müracaat edirler? Almanya'da. Düzdüm. Elnur. Klasik hendesenin banisi kimdir? Pas. Eskir. Acer. Motosiklet yarışları kesilen yer nece adlanır? Matadrom. Düzdüm. Aydın. Senin Tris kanalının bas ofisi altı ülkede yerleştirir. Seattle'da. Düzeyin Amerika Meksikaslarında. Elnur. Muasir formalı. Dalsı kansı ülkede meydana geldi. İngiltere'de. Düzdüm. Acer. Van. Sakaroza hansı maddenin kimyeli adıdır? Glukol. Düzeyin şekerin. Aydın. Nesiminin müellimi sayılan Ruhi Sayır'ın adı nedir? Van. Fethullah Neymi. Elnur. Bilhem Penaltı ülkenin esmenevi kahramanıdır. Almanya'nın. Düzeyin İsviçre'nin. Acer. Video sözün versin menası nedir? Görürüm. Aydın. Rap musiketi hansı ülkede yaranır? Amerika Birleşmiş Devletleri. Düzdüm. Elnur. O kestirlerde hansı Arap şehrini tam adlandırırdılar? Pas. Demeskim. Acer. Türk Arap şehrini Azerbaycan'ın hansı rayonunda buluşur? Sabirabad. Düzdüm. Aydın. Pas. Büyük Britanya parlamentinin yukarı palatası ne adlanır? Lordlar Palatası. Düzdüm. Elnur. Pas. Azerbaycan'da 12 Noyabr. Bak bitti. Siz son meblağı banka koyan bildiniz. Böylelikle siz banka gelmiş 700 bin manat pul koyabildiniz. Halbuki bu meblağı 5 milyon edebilirdiniz. İddia sözünden büyük olan kimdi? Kimin şansı ondan siz gönderin. Reis kendimi öğretmeyin. Vakti gelip çaktı. Oyunun bu hayatı ehemmiyetli anında Aydın Kıbrıs'dan. Elmur ise statik değerlendirsen zayıf. Ama ses verme kimi finalda yarışmak şansından mahrum edecek. Ses vermem bitti. Zayıf bendim. Öğretmeyin. Vakti gelip çaktı. Azer. Azer. Aydın. Aydın. Böyle bir deyim var. En büyük bilgiliği düzlüğüdür. Sizin buranın hastalığınız necədir? Gözəl. Pulu sevirsiniz. Pulsuz yaşamaq mümkün deyil. Deməli, bilgiliyinizlə hərifliyinizi ustalıqla birləşdirə bildiniz. Elnur, Azərin adını yazanda nə düşündünüz? Şu an ki, sizi bir yerdir maalesef. Ona görə, yardımın üstündən birini seçməliyim. Nasıl bir rəqibdən qorxdunuz? Yox, xeyr, sən üçün qorxmadım. Qarşı, məncə, Aydın Axıncı Rancı daha güzgün oynadı. Azər, bu dəfə kanal sizin baxımıza çatladı. Ən zəif bən sizsiniz. Buna siz. Aydın'ın gözlerden artık yorgunluk hiç olmurdu. Bunu ben gördüğüm için Elnur da görürdü. Onun için de o beni çıkardım, Aydın'ı oyunda saklayıp qələbə almak istedi. Ve hesab edin ki bugün oyunu Elnur. 8. round. Siz banka 7 milyon 200 bin manat pul koyabilmişsiniz. Ama bu meblağı 35 milyon eden bir erdiniz. Nihayet 2 iştirakçı kaldı. Siz Aydın ve siz Elnur. Bu rauntta cemi 90 saniyeniz var. Sizin bu rauntta olacağınız her hansı meblağ 2 kat artırılacak ve ümumlu udusa elave olacak. Toplanan meblağ son udus sonunda olacak. Bu rauntadaki şu rauntlarda olduğu gibi 5 milyon manat oynanılır. Bu demektir ki siz bu rauntta 10 milyon manat uda dilersiniz. Genellikle siz Aydın ve siz Elnur. Zeyf Bend oyununa devam ediniz. Geçti. Aydın, Hristiyan ülkelerinin kırmızı kaç teşkilatı Müslüman ülkelerinde ne adlanır? Kızıl para. Düzdüm. Elnur, Meksika'nın resmi dili hansı dildi? İspan. Düzdüm. Aydın, bu
Fujiyama da hansı ölkelerde? Japonya'da. Düzdüm. Elnor. Termometre hansı İtalyan alimi icat ediyor? Pas. Galilei. Aydın. Artezyan kuyuları ilk defa hansı ülkede kazılıyor? Pas. Fransa'da. Elnor. Namelum faaliyetlerde öğrenen faaliyet sahesi nece adlanır? Pas. Ufologiya. Aydın. Elef tepebesi Batı'nın hansı rayonunun arazisindedir? Ezbel. Sibel Karadağ. Elnur. Kanatların üst üste yerleştirilmiş iki kanatlı teyyareye ne değirler? Pas. Biplan. Aydın. İnsanın iki cilt kaburga var. Sekiz. Sibel 12. Elnur. Esen atama savarı gösterilen restoranlar nece adlanır? Kabare. Düzdüm. Aydın. Pas. Hansı elin adı harfi tercümede insan hakkında elim demeydi? Pas. Antropologiya. Elnur. Bizim mitolojiye göre Adem ve Erva'nın büyük oğlunun adı nedir? Kaç. Sizin Kadir, Aydın. NATO'nun teşkilatçısı hansı ülke olur? Amerika Birleşmiş Devletleri. Düzdü, Elnur. Bu firman lövünün vekanı aradı. Japonya. Sizin Çin, Aydın. Tibet'te günü vekanı ne değiller? Vakt bitti. Düzgün cevap dalaylı ama. Siz banka cemi 100 bin manat pul koyabildiniz. Biz bu meblağı 2'ye vurup evvelki rauntların uçlarına elave edirik. Bu demektir ki bu insanlık fondu 7 milyon 400 bin manattı. Sizden biriniz bu pullara aparacak, önce siz birbirinize karşı oynayacaksınız. Ben size 300 suallar vereceğim. 500 sıra sualım olacak. Düzgün cevaplarının sayı daha çok olan oyuncu galip gelecek. Bu çok sadedir. Ve ekleyin siz Aydın ve siz Elmer. Zeyf'ten de oyununa devam edirik. Aydın, geçen round'un en güçlü bendi sizsiniz. Oyunun kaydalarına göre kimin duyacağı vereceğini de siz müeyyedirsiniz. Ben de alırım. Aydın, 1844 yılın mayından Samuel Morse özünün kuraştırdığı aparatla ilk telegramı hangi şehirden göndermişti? Bu düzgün cevap değil. Düzgün cevap Washington şehrinden. Elnur. 12 yaşında olarken devrinin tanınmış riyaziyatçıları onunla hesaplaşırdılar. İlk hesaplayıcı maşını da o yaradır. Söhbet kimden gelir? Düzgün cevap Blaise Pascal'dan. Aydın. Gelil Mehmet Guluzade'nin Ölüler eserine çekiştiği epigrafta Google'a rahmet okuyor. Bəs Danabaş kəndində həlatları əsərinə hansı yunan filosofunun fikrini epigraf götürür? Aristotel. Bu düzgün cavab deyil. Düzgün cavab Sokrat'ın. Elnur. Dünyanın böyük sərkərdələrindən olan Əmir Teymurun yaratdığı Teymurilər dövləti 1370-1507-ci illərdə mövcud olmuşdu. Bu dövlətin paytaxtı hansı şəhəridir? Səmərqənd. Bu düzgün cavabdır. Aydın. Mendeleyev cədlərindən 99-cu element Einstein'in, 102-ci element isə Nobel'in şərəfli adlandırılır. Bəs 101-ci element hansı görkəmli alimin adı ilə bağlıdır? Pas. Düzgün cavab Mendeleyevin. Elnur, bugün həyatımızı telefonsuz təsəvvür etmək çətindir. Bəs ilk telefon aparatını 1876-cı ilin fevralında hansı Amerikalı alimi ixtira edir? Alexander Graham Bell. Bu düzgün cavabdır. Aydın, eğer siz bu suala düzgün cevap vermezsiniz, uzayacaksınız. Moskva şehrinde müxtəlif teatrlar fəaliyyət göstərir. Onlardan hansının əsasını Konstantin Sergeyevic, Stanislav Tigoy. Bu düzgün cevap değil. Düzgün cevap Vedaiye Teatrı'dan. En güçlü ben sizsiniz ve 7 milyon 400 bin manatla gelirsiniz. Aydın, siz de buranı en hoş terk edirsiniz. Zeyf, ben de oyununa bakırdım. Bu kadar oyun edin. Evet. Ölürüz bak edin, ben. Buna söyledim ama yani ki bu oyunun beni getirmesi, Elnur'la yani finalda kalmak için, Elnur'a finalda unutmağım yani ki hansı bir kesinlikle bende yarattı.
Aydın finala gələcək mən hələ bir məhvulat edir. Lakin bu əsrini kimi deyilir, çünki oynanır ki, finalda mən asan yiyin üçün bir məhvul edə bilər. Mən özümü Elmurdan və oyunda iştirak edən digər oyunculardan zəif sayıram. Bu oyun final təşkilə üçün oyuncu da oyun söz birliyilə burada keçməzdir və onu göstərir ki, mən bu oyunda ən güclü oldum.